İdər Əli Rizaoğlu Əliyev 1923-cü ilin mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə daxil olub, lakin 2-ci Dünya Müharibəsinin başlaması ona təhsilini başa çatdırmağa imkan verməyib. Heydər Əliyev 1944-cü ilin may ayında dövlət təhlükəsizliyi orqanlarında işə göndərilib. 1949-1950-ci illərdə SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin Leninqraddakı rəhbər kadrlarının hazırlandığı məktəbində təhsil aldıqdan sonra 1950-ci ildə Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsində bölmə rəisi təyin edilib. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinin qiyabi şöbəsini bitirib. 1958-ci ildə Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinin Əks Kəşfiyyat şöbəsinin rəisi, 1964-cü ildə Dövlət Təhlükəsizlik Komitəsinin sədr müavini təyin edilib. 1967-ci ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri vəzifəsinə təyin edilib və həmin ildən də ona general-mayor rütbəsi verilib. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyulun 14-də keçirilmiş plenumunda Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilib. Heydər Əliyev 22 il Azərbaycan SSR Ali Sovetinin və SSR Ali Sovetinin deputatı olub. 1974-1979-cu illərdə isə SSR Ali Soveti İttifaq Sovetinin sədr müavini vəzifəsini tutub. 1976-cı ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvlüyünə namizəd, 1982-ci ilin dekabrında isə siyasi büronun üzvü seçilən Heydər Əliyev SSR-in Nazirlər Soveti sədrinin birinci mavini vəzifəsinə təyin edilib. Heydər Əliyev 1987-ci ilin oktyabrında Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mikhail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz olaraq tutduğu vəzifədən istifa verib. Heydər Əliyev 1990-cı ilin yanvarın 19-dan 20-sinə keçən gecə Sovet qoşunlarının Bakıda törətdiyi qanlı faciə ilə əlaqədar yanvarın 21-də Azərbaycanın Moskvadakı nümayəndəliyinə bəyanatla çıxış edərək Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırılmasını tələb edib. O, Dağlıq Qarabağda yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSRİ rəhbərliyinin ikiyüzlü siyasətinə etiraz əlaməti olaraq 1991-ci ilin iyulunda Sovet İttifaqı Komünist Partiyasının sıralarını tərk edib. 1990-cı ilin iyulun 20-sində Bakıya qayıdan Heydər Əliyev sonra Naxçıvana yola düşüb. Həmin ildən də Azərbaycan SSR Xalq Deputatı və Naxçıvan Muxtar Respublikası Xalq Deputatı seçilib. 1991-ci il sentyabrın 3-də Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Sovetinin sədri seçilib və müvafiq qanunvericiliyə əsasən həm də Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. Bu vəzifədə o 1993-cü ilə kimi çalışıb. Heydər Əliyev 1992-ci ilin noyabrın 21-də Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis konfransında partiyanın sədri seçilib. 1993-cü ilin may-iyun aylarında ölkədə vətəndaş müharibəsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandığına görə Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbini irəli sürüb və ölkənin o dövrkü rəhbərliyi onu Bakıya dəvət etməyə məcbur olub. Heydər Əliyev 1993-cü ilin iyunun 15-də Azərbaycan Respublikası Ali Sovetinin sədri seçilib. İyunun 24-də isə Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. 1993-cü il oktyabrın 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O, 1998-ci il oktyabrın 11-də xalqın yüksək fəallığı şəraitində keçirilən seçkilərdə səslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il oktyabrın 15-də keçirilən prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq vermiş Heydər Əliyev səhhətində yaranmış problemlərlə əlaqədar namizədliyini İlham Əliyevin xeyrinə geri götürüb. 2003-cü il dekabrın 12-sində Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev Amerika Birləşmiş Ştatlarının Cleveland klinikasında vəfat edib və dekabrın 15-də Bakıda Fəxri xiyabanda dəfin olunub. Heydər Əliyev 5 dəfə keçmiş SSR-nin Lenin ordeni ilə Qırmızı Ulduz ordeni və çoxsaylı medallarla təltif edilib, 2 dəfə sosialist əməyi qəhrəmanı adına, həmçinin müxtəlif ölkələrin ali mükafatlarına, nüfuzlu ali məktəblərin fəxri adlarına layiq görülüb.